Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni şərəfsizləri hər gün kanalımıza şikayət və spam ata bilməsinlər. Sizlərdən xahişimiz hər kəs dəstək olsun və yorumlarda da Qarabağ Azərbaycandır yazın. Beynəlxalq ictimaiyyətin Azərbaycana lazımı təzyiq göstərməməsi səbəbindən rəsmi Bakı geriyə addım atmır. Ermənistan delimitasiyaya razı olsa belə, Azərbaycan qoşunlarını geri çəkməyəcək. Konkret AS erməni mətbuatına istinadən xəbər verir ki, bu sözləri erməni politoloq Tarun Ovanisyan deyib. Öz erməni xislətilə məsələlərə yanaşan Ovanisyan deyib ki, Azərbaycan Ermənistana təzyiq göstərməklə təcili delimitasiya və demarkasiyaya nail olmağa çalışır. Özgə torpaqlarını özününkü kimi təqdim etməkdən utanmayan erməni politoloq güya Sovet dövründə əsas zirvələrin Ermənistanın nəzarətində olduğunu iddia edib. Ancaq həmin dominant zirvələrə hazırda Azərbaycanı nəzarət etdiyini bildirib. Karon Ovanisyan deyib ki, hazırki vəziyyətdə heç bir delimitasiya, demarkasiya və sülh ola bilməz. 44 günlük müharibənin ağır məğlubiyyətindən nəticə çıxarmayan erməni politoloq Azərbaycanın qarşısını almağın iki yolu olduğunu bildirir. Ermənistan bunu ya hərbi yolla, yaxud da ATƏT-in Minsk qrupunun təzyiqi ilə edə bilər. Ovanisyan prosesləri dayandırmaq üçün ən sürətli və əlverişli variantın Rusiyanın yardımı olduğunu dilə gətirib. Lakin Rusiya Azərbaycana təzyiq göstərməsə, Ermənistanın BMT Təhlükəsizlik Şurası ilə əlaqə saxlamalı olacağını deyib. Eyni zamanda Təhlükəsizlik Şurasında öz xeyrinə qətnamə əldə etmək üçün Ermənistanın kifayət qədər resurslara malik olmadığını bildirib. Bunu xüsusilə Azərbaycanla yaxşı əlaqələri olan Böyük Britaniyanın Təhlükəsizlik Şurasında yer alması ilə əlaqələndirib. Görünən odur ki, Azərbaycanın öz sərhədlərini müəyyənləşdirmək üçün fəal şəkildə addımlar atması, demarkasiya prosesinə, dəhliz məsələsinə həssas yanaşması Ermənistanı əməlli başlı qorxuya salıb. Elə buna görə də xarici himayədar axtarışında olan Ermənistan hər vasitə ilə Azərbaycanı dayandırmağa çalışır. Lakin Ermənistan hökuməti anlamır ki, Azərbaycanın bütün dünya dövlətləri ilə qarşılıqlı əlaqələri var və heç bir təzyiq qarşılığında geriyə addım atmayacaq.